xalqımızın deputatı bizə əlaqə saxladı. Sizə dedi köməklik olunacaq. Təəssüflər olsun ki, bu günə kimi köməklik olunmayıb. Ancaq bir də pasılka göndərib, o da ki, başımızı onunla alladır bizim. Kanalımıza müraciət edən Sabirabad rayon Şəhriyar kənd sakini Amid Qasımov bildirir ki, onun övladı serebral iflicdir və bununla bağlı bir neçə gün öncə kanallardan birində çıxış edərək kömək istəyib. Bundan sonra rayonun deputatı Ramin Məmmədov ailə ilə əlaqə saxlayaraq onların uşağının müalicəsi üçün kömək edəcəyini desə də söz-söz olaraq qalıb. Sadəcə bir az qida göndərib ailəyə. Amid Qasımov üzünü ölkə rəhbəri İlham Əliyevə tutaraq bu məsələdə onlara kömək olunmasını istəyir. Mən Qasımov Amid, Sabirabad rayon Şəhriyar kəndi. Şəhətim onunla bağlıdır ki, uşağım serebral iflicdir. 10 gün, 15 gün bundan qabaq bizim bu efirə gelmişdi Muğan TV-də. Onunla bağlı rayonumuzun deputatı bizə əlaqə saxladı. Sizə dedi köməklik olunacaq. Təəssüflər olsun ki, bu günə kimi köməklik olunmayıb. Ancaq bir də pasılka göndərib, o da ki, başımızı onunla alladır bizim. Ona da ki, mənə lazımdır, uşağıma kömək olunsaq. Köməli eləmir. Hal-hazırda gördüyünüz şəraitim bu, evim uçuq. Mən bu şəraitdə necə sağlam övlad böyüdüm mən? Rayonda da olmuşam dəfələrlə, Həsən müəllimin qəbulunda, icranın birinci mavini. Mənə təəssüflər olsun ki, köməli olunmur. Mənə dedi ki, Həsən müəllim, mən sənə köməli eləyə bilmərəm. İşləmirəm özümdə, fəhli adamam. İşim olanda işləyirəm, olmayanda işləmirəm. Dəfələrlə də müraciət eləmişəm. Rayona tapşırıq verilir, rayondan mənim şikayətimə baxılmır. Xahiş edirəm, bununla bağlı adiyyatı orqanlar köməkliyi göstərsinlər. Gözünüzün qabağındadır, tanışmır. Aylarla aç, susuz qalsın, deməyəcək ki, mənə su verin, çörək verin. Xahiş edirəm, bununla bağlı köməkliyi istəyirəm. Prezidentimizdən köməkliyi istəyirəm. Onun xanımından köməkliyi istəyirəm, xahiş edirəm. Mən həmişə cənab prezidenti dəstəkləmişəm, indi də dəstəkləyirəm onun siyasətini. Ona görə göydə Allah, yerdə ona inanıram. Xahiş edirəm, cənab prezidentimdən kömək istəyirəm. Mən Qasımov Gülsənəm, Sabirabad rayonu Şəhriyar kəndində olam. Mənim nəvəm xəstədir, mən kömək istəyirəm hökumətimizdən, prezidentimizdən, onun xanımından. Mən... Bizə dedilər rayondan, şikayət elədilər, gəl, köməkli eləyəcək, heç bir köməkli eləməyiblər bizə, indiyə kimi. Bir dənə pasılkanı verib deftədə, ondan sonra heç nə. Mən nəvəm istəyirəm, nəvəmə kömək istəyirəm, mən yemək yox. Heç istəmirəm, bir dənə nəvəm üçün kömək istəyirəm, nəvəm sağalsın. Əskərliyə getsin, məktəbə getsin, heç yerdən heç kömək gəlməyib bizə. Nə deftəddən, nə rayondan, nə çəkərəm gedib rayona gedmişim. Hələ bir köməkli olmayıb, heç vaxt olmayıb. Deyir, mən sizə kömək eləyəm mərəm.